İlin günün bıçağında buğda dənnin dimdiyinin çatlayıb göy səməni olduğu, ağ buludların seyrəkçi bahar neysanı çilədiyi vaxta bayram eləyib təzə ilə qarşılayırıq. Elə ki qış geri çəkildi, yerini yaza verdi, əhval tamam dəyişir. Ürəyi baharın şövqündən riqqətə gələn quşlar, bağa gəl, bağa gəl deyə öz dilində dəvət verib bir-birini səsləyir. Arabir qara toyuq uca sərvin başına qonub, üzünü bağa tutur. Gül açıl, açıl deyib oxuyur. Bülbülün iman yeri, bağ vətən, bahar libasında gözəl söhbətlərin yığınağı olur. Bu mənzərədən bəs insana nə qalır? Söz söyləyib bağı tərif eləmək. Əsrlərin qovğasını, sınağını, qadağasını mətanətlə addımlayaraq bu günümüzə gəlib çıxmış Novruz bayramı. Novruz bayramı bizim milli kimliyimiz, mənəvi pasportumuzdur. Novruz bayramı hər dəfə şövqlə həyatımıza daxil olanda 35 ildir ki, mən ana yurdumu xatırlayıram. Çünki bu elə bir bayramdır ki, mütləq ana ilə, doğma yurtla, beşiklə bağlıdır. Çünki ilk dəfə insanlar Novruzu doğulduğu yurtda qarşılayırlar, doğulduğu yurtda qeyd edirlər. Novruz bayramı mənim həyatımda 35 ildir ki, qəribə bir təbil çalır. Həm sevinirəm, həm xiffətlənirəm. Sevinirəm ki, bu bayram yaşayır, bütün xalqımız onu təntənə ilə qeyd edir. Hara baxsan, gül, çiçək, səməni görürsən, Novruzun şaqraq səsi eşidilir sanki. Xiffətlənirəm ona görə ki, doğulduğum yurt, anam yadına düşür. Yazın ilk qoxusu bənövşə, nərgiz ətrində duyulur. Elə ki, günəş torpağa sancıldı, baharın bu əzəl qızı üzə gülür. Ondan balaca bir dərləmə kimə uzatsan, nə xoş ətri var, ay aman. Elə bil yazdı deyib, ətrini ciyərinə doldurur. Şeş attım, cihar oynadım. Axır fələ yutdu məni deyən dirili qurban, gör necə tərif eləyir bu təbiət gözəlini. Başına döndüyüm ay qəşəng pəri, adətdir, dərəllər yaz bənövşəni. Ağ nazik əlinlə dər dəstə bağla, tər buxaq altında düz bənövşəni. Hər bir xalqı, milləti, etnosu birləşdirən, onu minilliklərin sınağından çıxardan, həmişə onu ayaq üstə saxlayan, etnosa təhlükələr yaradan da onu əyilməyə qoymayan, sınmağa qoymayan dəyərlər sistemi var. Bu dəyərlər sistemində onun adət-ənənələrinin, bayramlarının son dərəcə böyük rolu var. Bizim əziz və müqəddəs bayramımız olan Novruz bayramı, bizə uşaq vaxtı daha çox bir şənlik təsir bağışlayardı. Onun gəlişini biz həsrətlə gözləyərdik. Amma sonra böyüdük. Sonra bu bayrama biz ayrı yönlən baxmağa başladıq və anladıq ki, bu bayram bizim milli kimliyimizin, milli varlığımızın
en vacib tərkib hissəsidir və bizi bir Azərbaycan xalq olaraq, Azərbaycan türkləri olaraq, ümumiyyətlə Azərbaycan etnosu olaraq o tarixin dolanbaclarından keçirdən elə bu bayramdır. Ümumiyyətlə etnosların asimilyasiya nəzəriyyəsindən məlumdur ki, bir xalq dilini də unuda bilir. Bir xalq hətta milli kimliyini də unuda bilir, amma maraqlıdır. O xalqı onun məişətindən, evdə oturuşundan, duruşundan, yeməyindən, içməyindən, adət-ənənələrindən tanımaq olur. Bu mənada Novruz bayramı özünün milli adət-ənənələri ilə Azərbaycan xalqının əslində milli immun sistemini qoruyan, milli kimliyini ayaq üstə saxlayan, minillərin dərinliklərindən gələn milli dəyərlər sistemidir. Hətta bu bizim, belə deyək, müasir dövrümüzdə milli ideologiyamızın əsas sütunlarından biridir. Ulularımız böyük sözü dinləməyənə, ədəbərkan tanımayana Tanrı yol verməz deyib. Yol ki var, onun yolçusu olasan gərək. Haqq tanıyıb, ərkan biləsən. Yol haqqı bilənin haqq gözünə durmaz. Şah xətaya görün nə deyir. Gəl könül, incimə bizdən. Qalsın könül, yol qalmasın. Əvvəl axır, yol qədimdir. Qalsın könül, yol qalmasın. Ərənlər bizə busudur. Yalan söyləyən asidir. Bu gerçəklər nəfəsidir. Qalsın könül, yol qalmasın. Novruzu bayram kimi qeyd edən qədim etnosların, qəbilələrin, tayfaların və xalqların hər biri yazın gəlişini yüksək ovqatla qarşılayıb qeyd ediblər. Eramızdan əvvəl 6-cı əsrdə atəşpərəslik dinində su, od, hava, torpaq kimi ünsürlər müqəddəs sayılırdı və oda inam var idi. Bunun davamı kimi Novruz bayramında bu 4 ünsürün adı ilə bağlı çərşənbələrin keçirilməsinə görə, tonqalların qalanmasına görə bəzən Novruz bayramını müxtəlif araşdırmacılar atəşpərəslik və ya zərdüşt dininin davamı hesab ediblər. Lakin bəzi folkloşunas alimlər isə əksinə bunu inkar ediblər. Novruz bayramına dair 1993-cü ildə ümummilli lider Heydər Əliyevin Novruz bayramının təntənəli keçirilməsinə dair verdiyi sərəncamdan sonra Novruz bayramının nüfuzu daha da artdı və bu bayram bu sərəncamdan sonra xalqımız içində dostluq, sülh əminamanlıq, milli təəssübkeşlik, qardaşlıq hissinin artmasına, inkişafına xüsusi rəvac oldu. Bəzən insan qala divarları kimi möhkəm sədlər çəkər özü ilə sevdikləri arasında. Amma hirsi ilə deyil, hissi ilə, duyğusu ilə, qəlbi ilə düşünəndə əslində fərqinə varar ki, bu incikliyin çox incə bir səbəbi var. Gözündə, könlündə böyütməyə dəyməz. Umduğu yerdən küsər, gərək ki, küsdüyü qədər də bağışlamağı bacarsın insanoğlu. Elə üzr istəməyi də. Bayramlar isə bunun üçün ən gözəl bəhanədir. Ələxsus da Novruz. Əslində bir səs qədər, bir söz qədər, bir zəng qədərdir aramızdakı ən keçilməz sədlər, ən uzaq məsafələr. Bəzən heç üzr istəməyə də ehtiyac qalmır. Sadəcə sevgi ilə sarılmağın yetər. Nə deyirsən, bəlkə bu gözəlin baharı küsülü qarşılamayaq. Bir el bayatısında deyildiyi kimi. Mən aşiqəm, alışar, zəhmət çəkib çalışar. Novruz günü gələndə küsüllər barışar. Novruz bayramı bizim üçün milli mədəni irs olaraq, yadigar olaraq nədir? İlk növbədə bu milli inam hissidir. Yəni bir etnosu ayaq üstə saxlayan, bir xalqı ayaq üstə saxlayan həmişə onun inamıdır. İstəyir fərd olsun, istəyir insanın inamı olmayanda o ruhdan düşür. Bax, bizim Novruz bayramında digər xalqların bayramlarından, təqvim bayramlarından fərqli bir dənə elementlər var ki, onu bizim tədqiqatçılarımız nə üçünsə qeyd eləmirlər. Novruz bayramı yeganə bayramdır ki, Azərbaycan xalqına öz yeni ilini, növbəti ili yenidən özünə yaratmaq haqqı verir.
axır çərşənbə gecəsində bizim inanclarımıza görə zaman və məkan bir anlığa dayanır. Sular dayanır, ağaclar başı yerə əyir. İnanca görə kim həmin anı görə bilsə, tuta bilsə, ürəyində Allahdan hansı arzu istəsə həyata keçər. Yəni, Azərbaycan xalqı inanclı xalqdır. Həmişə öz yaradçısına, tanrısına və Allahına inanıb. Amma bizim bayramımızla, bizim müqəddəs İslamın fəlsəfəsi bir-birinə qovuşandan sonra yenə də bax, Novruz inancı onun içərisində bizə Allah Taalaya birbaşa ünsiyyət etmək üçün, onunla qovuşmaq üçün və gələcəyini yazmaq üçün şans verir. Baharda təbiətin oyanışı ilə başlayan hərəkət insanların sıxıntıdan fərəhə, soyuqdan istiyə, qıtlıqdan bolluğa keçid mərhələsidir. Gecə ilə gündüzün bərabərliyində yeni bir dövrə qədəm qoyan təbiət bütün varını, sərvətini səxavətlə insanoğluna açır. Bu yeni gün hallarla doludur ki, məhz bu məqamda Novruzun nəfəsi cihana səsini duyurur. Bu səsi bütün ehtişamla duyanlar məhz şairlərdir. Fəsillər içində şairlərin ən çox rəğbət elədikləri mövsüm. Təbiətlə bərabər insan ruhunun da təzələndiyi, yaşıl libasa büründüyü təravət fəsli bahar. Aləmə Novruz Sultan oldu istiqlal ilə, kəndini gülşən donatdı qırmızıyla, al ilə. Səbzələr hər dəm sənə derlər zəbani hal ilə. Bağa gəl, kim tərfi gülşən, xubudu, məğrubudu. Bu gün mən sizə Qərbi Azərbaycanda, Zəngəzur mahalının Qarakilsə rayonunda keçirilən Novruz bayramının bəzi ənələrindən danışıram. Novruza 10-15 gün qalmış, bütün kənd əhli ev eşiyi təmizləyər, həyət bacanı çör-çöpdən azad eləyər və oğlan uşaqları dağların döşündə bitən İt Dəyməz adlı bir çoldan xeyli yığıb qaplara düzərdilər. Niyə İt Dəyməz deyirəm bu çola? Çünki bu çol çox müqəddəs sayılırdı və yananda da yaxşı tonqal alışırdı, yəni şəfəqləri ətrafa yayılırdı, amma hiss etmirdi və Novruz bayramında ancaq bu çoldan yandırardılar və oğlanlar əvvəldən öz aralarında qət eləmişdilər ki, çolu o evlərində qapısına qoysunlar ki, çol yığmağa orada oğlan uşağı yoxdur. Yəni, bu ənənə illər boyu davam edərdi. Oğlanlar başqa bir işi də görərdilər. Bir həftə dağların başına, xüsusilə kənddə olan Babək qalasının zirvəsinə rezin təkərlər daşıyıb yığardılar. Niyə rezin təkərlər? Çünki o bir həftə gecə gündüz yanardı və ermənilərin rəyinə bir xiffət salardı. Bəli, azərbaycanlılar, türklər yenə Novruzu özlərinin bayramlarını qeyd edirlər. Baharın çeşidli mənaları var. Birincisi, mart, aprel və may aylarında günəşin qoç, buğa və əkizlər bürclərində seyrlədiyi zamandır ki, ona bahar fəsli deyilir. İkinci mənası Çin iqlimində bir bütxanə adı olmasıdır. Üçüncü mənası isə Türkistanda bir atəşkədə ismidir. Dördüncü mənasına görə bahar qızıl naxışlı evdir. Beşinci büt və sənəm mənasındadır. Altıncı mənasına görə turunç və narınç çiçəyinə də bahar deyilir. 7-ci mənası sarı çoban yastığı deyilən bitki çiçəyidir. 8-ci mənasına görə bahar suyu və havası çox mötədil olan bir ada adıdır. Novruzu bizim ruhumuzdan, mənəviyyatımızdan çıxartmaq mümkün olmadı. Niyə görə? Çünki Novruzun kökü gedir, çıxır hara. Novruzun kökü gedir, çıxır o dövrə ki, onda insan özünü heyvandan ayırmırdı, quşdan ayırmırdı, bitkidən ayırmırdı. Necə kitabidə də Qurqudda Təpəgöz Basatdan soruşur, atasın, anasın soruşur. O da deyir ki, atamadın sorar olsan qabağa ac, anamadın sorar olsan qoğan aslan. Yəni, insanın təbiətlə, heyvanla iç-içə yaşadığı bir dövr olub ki, ekoloji harmoniya dövrü olub. O dövr olub ki, məsələn, insanlar inanırdılar ki, ağacların ruhu var. Məsələn, o inanclar indi də yaşayır. Sarıqız adında ağac əyası var.
O ağacı əslindən icazə alamamış ağacı demək kəsmək olmazdı. Bu da bir milli ekoloji harmoniya idi. Mahmud Kaşqari Divan-ı Lüğət-ü Türk əsərində yazırdı. Yeni gündən sonraki ilk bahar ayına oğlaqlar ayı deyərlər. Ondan sonraki aya ulu oğlaq ayı deyilir. Çünki bu ayda oğlaqlar böyümüş olur. İnsanlar və bütün canlılar Novruzla canlanmış olur. Novruz aləmin səadət anası, bərəkət və sevinç qaynağıdır. Buna görə də insanlar bir-birlərinə könüllərini açaraq cömərtcəsinə sevinclərini göstərərlər. Güneydə yaşayan soydaşlarımız bayramdan bir gün əvvəl sin mərasimi qeyd edirlər. Sin, yəni s hərfi ilə başlayan 7 nemətin süfrəyə qoyulması mərasimidir. Bu 7 nemət su, sümbül, səməni, səbzi, sumaq, sarımsaq və sirkədir. Süfrə başında əyləşən insanlar süfrəyə bu 7 nemətdən başqa bir Quran, bir təndir çörəyi, bir dolu şüşə gülab və bir kasa su qoyurlar. Niyyətlər edilir, fal açılır və beləcə hər kəs deyir, gülür, şənlənir və il təhvil verildikdən sonra isə süfrəyə onlarla şirini qoyulur, naz-ı nimət qoyulur, hər kəs bir-birini təbrik edir, küsülülər barışır və hər kəs sevinç, şadlıq içində bu bayramı qeyd edir. Novruz, növbahar çağını Yusif Has Hacı Ölməz əsəri Qutadqu birlikdə bu cür dilə gətirir. Qurumuş ağaclar yaşıl geyindi. Təbiət sarı, göy-qırmızı rənglərlə süsləndi. Qara yer üzünə yaşıl ipək bağladı. Novruz bayramında qərbə adətlər var idi. O dörd çərşənmənin axırıncısın, yəni torpaq çərşənməsinin xüsusi məhəbbətlə, xüsusi şövqlə, təntənə ilə qeyd edilərdi. Bütün həyətlərdə tonqal yandırılardı, aş pişirilərdi. O günün əvvəlində təndirdə müxtəlif şirniyyatlar hazırlanardı. Çöçə deyilən bir şirniyyat vardı. Bizim şəkərburuya oxşuyur, amma şəkərbura deyildi. İçi qozdan, lobyadan hazırlanardı. Sonra həs deyilən, həsdən qalın deyilən bir şirniyyat növü hazırlanardı. Fəsəli pişirilərdi və o cümlədən yumurtalar boyanardı, iki rəngdə, biri sarı, biri qırmızı. Və həmin axşam heç kəsə ixtiyar yox idi ki, qadağa idi, turş söz, yəni danışmasınlar, qulaq falına gələn qadınlar, qızlar xoş sözlər işitsilər. Başqa bir adət ənənələ vardı, əvvəldən gözaltı edənmiş qıza elçi gedilərdi. Nədən? Adət idi ki, o gün heç kəsi kör peşman geri qaytarmaq, əlboş yeri qaytarmaq olmaz. Mütləq gözaltı edilən qızın həsi verilərdi. Mütləq sənin də yaxınında, həyatında, qonunda, qonşunda tənha yaşayan biri var. Qulağı səsdə, gözləri yolda olanların da bayramıdır axı Novruz. Bir qocaya xonça tutaq, bir sevgiyə qönçə tutaq məsələn. Süfrəmizdəki nemətlərdən, ürəyimizdəki sevgidən onlara da pay verək. Elə bayramı da bayram edən bu deyilmi? İnsanlara sevgi və sevinç bəxş etmək. Səd şükür ki, qış getdi, bahar oldu genə. Səhra üzü cümlə laləzar oldu genə. Ver badə içək, cuşu qılaq, ey saqi. Bülbül nə deyir ki, eşqə car oldu genə. Novruz bayramı sonradan müxtəlif ideologiyalarla rastlaşdı. Məsələn, Avesta ideologiyası Zərdüştlüklə qarşılaşdı, Mitraizmlə qarşılaşdı, İslamla qarşılaşdı və biz həmişə qeyd eləyəndə Novruzu ancaq müsəlman topluluğunda danışırıq. Ancaq unuduruq ki, türklər 3 materikdə, Şimali Afrikada, Avropada və Asiyada yayılıblar. Yudaist
Türklərin dini ilə qarşılaşdı, Xristiyan Türklərin dini ilə qarşılaşdı və bütün bunlara baxmayaraq Novruz özünü bütün bu dinlərin içərisində müxtəlif adlar altında transformasiya olunmuş şəkildə saxladı. Bu nə deməkdir? Bu bayramın saxlanılması, yəni İslam dövründə bayramın saxlanılması, Xristiyan mühitində, Yahudi mühitində və digər mühitlərdə bayramın qalması əslində bu bayramın nümunəsində bizim milli kimliyimizin qalması deməkdir. Qışın qara qorxusundan çıxıb, torpağın simasını dəyişən yaşıl otlar göyərir. Baharla bu yerlərə gözəllik gəlir. Şuşamızın zirvəsində buludların gözyaşları par-par yanan daşqaş olub. Əmbərini səpsin hara, nəsim düzdə çaşbaş olub. Çərşəmələrin adlarına fikir verirsiniz. Su çərşənməsi, od çərşənməsi, yel çərşənməsi, torpaq çərşənməsi. Çünki bulaqların üstündən tullanmaq lazım gəlir, dağların başında tonqolları alışdırmaq lazım gəlir və bulaqdan daş yığıb gətirmək lazım gəlir. Bunlar ancaq kənd həyatında daha mümkündür. Heç bir qadağa, heç bir dikdə bu bayramı insanların könlündən çıxarda bilmədi. Dövlət səviyyəsində qeyd edilməsə də, hər kəsin evində, hər kəsin ürəyində, hər kəsin həyatində bu bayram həmişə qeyd edilib. Və indi sevinirik ki, dövlət səviyyəsində bu bayramımız qeyd olunur. Hər tərəfdə bir Novruz şənliyi, Novruz püsatı var. Bayramınız mübarək olsun. Yazın tədarükünü qışdan. Payızdan tutasan gərək. Zəhmət çəkənin qazanı boş qalmaz. Bərəkət Allahdan, yetirmək torpaqdan, zəhmət çəkmək insan oğlundandır. Cəfa çəkməsən, səfa görməzsən deyib atalarımız. İndilər yağı çaynağından qurtulan torpaqlarımızda əkilən taxıl zəmiləri yaşıl səməniyə dönüb bayram təravəti gətirib yurdumuza. Torpağımız bərəkətdən, süfrəmiz nemətdən xali olmasın.